Dəyərli yurttaşlar, möhtərəm Azərbaycan xalqı, bugün mən Kanal 13 vasitəsilə sizə bu müraciət eləməyi özümə borc bildim. Yəni, taleyimizin gündən-günə ağırlaşması hamımızın göz önündədir. Qəribə burasıdır ki, çox-çox üzr istəyirəm ifadəmə görə, atalardan belə bir misal var. Oturan öküzün başına duran öküz batırar. Gör, xalqımızı bugünkü rejim nə hala salıb ki, Paşinyan gəlir bizim doğma-baba torpaqlarında, olan onsuz oturduqları Qərbi Azərbaycan, indiki Ermənistan da hamısı Azərbaycanın doğma torpaqlarıdır. Və bunlar meydan oxuyurlar. Utanmadan, xəcalət çəkmədən bizim rejimin başları susur. Əslində, Paşinyan haqq eləyir. Arxalı köpək qurt basar. Təsəvvürləyin, 92-ci ildə hələ yaşı tamam olmamış ordunun qeyrətli əskərləri, Azərbaycan balaları sürətlə ərazilərimizi erməni quldurlarından təmizləyirdi. Bunu kimsə inkar edə bilməz. Amma bugün həmin bizim o dövrdəki uğurlu əməliyyatlarımızı rişxəndlə baxırlar. Mən bir balaca tarixi ekskurs eləmək istəyirəm. Mən 2003-cü ildə hələ Qobustan həbsxana, 2002-ci ildə Qobustan həbsxanasında həbsdə olanda əlimə bir kitab keçdi, Ən yeni tarix. Həmin ən yeni tarixdə bizim dırnaq arasında namuslu, ziyalı tarixçilərimiz dünənki tariximizi həyatıcasına saxtalaşdırırdılar. Kitabın üz qabığında, birinci səhifəsində ümumilli lider deyilən Heydər Əliyevin şəkili, dalba-dalda belə hamısı bunlar tarix. Mən orada bir dənə məktub yazdım, açıq məktub. Ən yeni tarix yoxsa Heydərnamə? Təşəkkür edirəm, o vaxt ki, Hürriyyət qəzetində onu töp çap elədilər. Kimsə mənə cavab vermədi. İndi həmin prosesin məntiqi sonluğu, acı sonluğu gözümüzün qabağındadır. 92-ci ildə qeyrətli balalarımızın qanı canı hesabına Dağlıq Qarabağın ümumi ərazisinin 52% azad edildi. 88-ci ildən başlamış, elan olunmamış ərazi iddiası ilə ermənilərin Azərbaycanın üstünə gəlməsi, onların arxasında qüdrətli dövlətlərin durması bizi ayıltmadı. Həmin ərəfədə uğurlarımızın göz qabağında olduğu bir müddətdə hakimiyyət uğrunda mübarizə başladı. Bu mübarizədə bizim uğurlu qələbəmizin acı sonluğu ilə nəticələndi. Çox təəssüflər olsun ki, indi onlardan mən tarixi təzəldən araşdırmaq fikrim yoxdur. Amma bugün, 2 gün bundan qabaq, Paşinyanın gəlib Şuşada, Xan kəndində miting keçirməsi, artıq yeni mesajlar verməsi və 26 ildə atəşkəs rejimində biz sülh yolu ilə ərazilərimizin azad edilməsi uğrunda ardıcıl mübarizə aparırıq ifadəsini atdı zibil qabına. Yəni, bu 26 ildə ancaq Azərbaycan xalqını yuxuya veriblər. Təsəvvür edin, hansı sülh danışıqlarına söhbət gedə bilər ki, bu adam açıqca deyir ki, miyassum, yəni birləşmir, bu torpaq tarix erməni torpaqlarıdır və Ermənistana birləşdirilir. ATƏT-in Minsk qrupu, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsi və ilaxı, bunlar hamısı atıldı zibil qabına. Bəs Rusiya, Fransa və Amerikanın bircə apardıqları 26-lıq səy deməli bizi yuxuya verməkdən ötürdü. Və bundan sonra Paşinyanın 2 gün bundan qabaq verdiyi bu həyasız açıqlamalardan sonra Azərbaycan hakimiyyəti susqunlaşdı və bir
xarici şöbələr şöbənin müdiri var nədir? Hikmət bəy, onun adını mən bilmirəm, familiyası yadımda deyil ki, bu Azərbaycan xalqının bu bəyanatı verilməsi erməninin aparılan danışıqlara qarşı olan münasibətinin kəskin təhrif olunması və ilə axır. Erməni açıqca deyir ki, bu torpaq bizimdir. Bunun da fonunda Əli Əhmədov çıxır və müxalifəti 5-ci klon adlandırır, kolon adlandırır, nə ilə? Xeyr ola. Əli Əhmədovun bunu deməyə nə məhkəndə, hansı əsası var? Müxalifət Rusiya Federasiyasının rəhbərliyi tərəfindən mükafatlandırılmır, orden medal alınmır, onlara orden medal alınan sizsiz, sizin deputatlarınızdır, təyinatlı deputatlarınızdır, sizin məmurlardır. Mənim bir mənzərə gözümün qabağına gəlir. Putin baş nazirin birinci müavini Yaqub Eyyubovu təltif eləyəndə sən həmkara Əli Əhmədov, onun çıxışına bir də diqqətlə qulaq as. Hansı mütiliklə, hansı yaltaqlıqla o Putinə minnətdarlıq elədi. Bu nə məsələdir? İndi başın, 5-ci kolon sizsiz, yoxsa siz bütün xalqı 5-ci kolon adlandırırsınız. Mən çox təəssüf eləyirəm. Bu proseslər öz-özünə başa gəlməyibdir. 2014-cü ildə, iyulun 31-i, avqustun 1-də ermənilər gəldi, bizim ön səncərə girdi və əsgərlərimizin öldürülməsi və mənəvi zərbə vurdu. Kim onda cəzalandırıldı? Mənə təəccüb gələn ağır və ifadə forması tapa bilmirəm ki, bu susqunluq Azərbaycan tərəfindən uğursuz məğlubiyyətin nəticəsi olmadı. Kimsə cəzalanmadı. Təsəvvürləyin, dəyərli yurtdaşlarım, bəlkə siz tapasız bir analoğu olan bir ölkə, çünki bizim ölkümüzün doğrudan da analoğu olmayandır. Müharibə gedən ölkədə və yaxud sülh dövründə bir şəxs 25 il baş qərargah rəisi ola və bütün bu müddətdə də biz ancaq geri getmişik. Bir dənə uğur əməliyyatımızı deyirlər ki, 1-4 aprel 2016-cı ildə təsəvvürlü, onda da bu baş qərargah rəisinin səsi döyüşün getdiyi ən qızğın gündə Moskvadan gəldi. Bəlkə biz bu hindiki iqtidar, bu rejim, aparıb elə doğrudan da bizi Rusiyanın bir quberniyası eləyibdə bizim xəbərimiz yoxdur. Niyə? Onlar bizim həmin baş qərargah rəisi getdi Moskvada oturdu. Burada döyüşə rəhbərlik eləmək, döyüşə komandanlıq eləyib. Artıq əsas cəfənin əsas xəttini yarıb keçmiş Azərbaycan ordusuna rəhbərlik eləyib onlara irəli komandası verilmədi. Məqsəd nə idi? Bu Azərbaycan əskərinin sındırılması idi. Deməli biz Fatih qalx, Fatih otur komandası ilə Rusiyadan aldığımız komanda ilə oturub dururuq. Bu, böyük fəlakətdir. Bu, ağır bir faciədir. Biz yaşadır, bizə siz yaşadırsınız rejim sahibləri. Gəlin görək, həmin 1-4 aprel döyüşlərində xalq hansı qüdrətlə ayağa qalxdı? Bir günün içində bütün ümitçilər aradan qalxdı. Xalq yumruq kimi birləşdi. Və hamı rayonlarda, burada, Müdafiə Nazirliyinə, Hərbi Komissarlığa, rayon icra başçılarına müraciət edib yüzlərlə, minlərlə gəlsin, könüllü cəbhəyə getməyə hazır olduqlarını bildirdi. Bu xalqın bu ruhu bir gündə birləşməsi bu rejimi dəhşətə gətirdi. Və axırda bizim prezidentimiz nə dedi? Dedi, Paşin, nə deyir, Sarkisyan mənə xahiş elədi, mən döyüşü saxladım. Sənin torpağı işğal eləyən. Xocalı faciəsinin törədilməsində əsas şərəfsiz qanı sənlərdən biri olan adam sənə xahiş eləyir, sən də bizim uğurlu əməliyyatımızı, döyüş əməliyyatımızı saxlayırsan mı? Niyə?
Əvvəla, niyə biz Rusiyadan icazə alıb hansısa əməliyyat aparmalıyıq? Məyər Rusiya Çeçenlər öz haqqını qalxıb tələb edəndə, onları qanına qaltan eləyəndə başqalarından söz soruşdu mu? Çeçenlər öz haqqını tələb eləyirdi. Onları qırdı. İndi bizim evimizə gəlib quldurlar giribdi. Terroristlər giribdi. Biz onu azad eləməkdən ötürü 1 milyon qaçqının hüquqlarını bərpa eləməkdən ötürü kimdənsə icazə almalıyıq mı? Beynəlxalq hüquq normaları var. Əgər sülh yolu ilə bu danışıqlar nəticə vermirsə, bizim əlimizdə olan bütün imkanlardan istifadə edib öz ərazi bütövlüyümüzü bərpa eləməliyik. 91-ci ildə Azərbaycan müstəqil eləyəndə onu tanıyan, həmin sərhəd daxilində tanıyan dövlətlər bunu yaxşı bilirlər, hamı da bilir. Biz niyə susmalıyıq, niyə biz kimdənsə nə isə gözləməliyik? Mən sadəcə olaraq, bax bu studiyonda başqa yerdir, 13-cü kanalda. Həmin aprel döyüşləri günü mənə dəvətlədilər. Mən onda, yəqin ki, bu kanalın arxivində o durur, YouTube-da da var ki. Mən İlham Əliyevdə Allaha sanat verirəm, dayanma. Da düz sərhədlərimizə kimi çıxmaq lazımdır. Ermənilər bizə nifrət və meydan oxuduğu vaxtda, nifrət yağdırdığı vaxtda biz erməniyə səni sevəcəyəm, sən sevməsən də deyirik. Təsəvvür edin, bizdə deyirlər ki, erməni bizim düşmənimiz döyüb, erməni kilsəsində biz qaz veririk, erməni xalqı bizim dostumuzdur, biz onlarla şərab içmişik, yenə də içəcəyik. Xalqımız da torpaq uğrunda canını qanını vermiş şəhidlərin ailələri böyük ehtiyac içində yaşayır. Sağlamlığının yarısını, çox hissəsini qurban vermiş qürurlu qazilərimiz balasına çörək ala bilmədiyi üçün özünü yandırır. Bütün bunlar bizim gözümüzün qabağında baş verir. Biz də suskun baxırıq buna. Əgər mən bütün bunları deməkdə bir məqsədim var. Dəyərli yurtdaşlar, indi bu saat mən bu verilişi, mən danışdığım bu veriliş efirə gedəndən sonra mənim ünvanıma başlayacaqlar. Rəhim Qaziyev demiş ki, Şuşa getsə başına güllə vuraraq. Rəhim Qaziyev plan şey demişdi, başlayacaqlar mənim üstümdə oyun qurmağa. Əvvəla, mən nə demişəm, o var, mən onu burada təkrarlamaq istəmirəm. İkinci, bu ölkə Rəhim Qaziyevin döyü təkcə, mənə kimin nə iddiası var, işlədiyim dövrdə, aldığım nəticələrdə nəsə mənim uğursuzluğum olubsa, orada mənim xəyanətim, cinayətim varsa, büyüsünlər. Bax, bu studiya və yaxud da müxalifətin ən adlı sanlı studiyası olan AzTV-yə və lider TV-yə onları dəvət eləyirəm. Gəlsinlər canlı yayıma. Mən Elman Nəsirovu dəvət eləyirəm canlı yayıma. Deyirdin ki, biz ermənini səncərdə əylə ilə gəzməyə məcburluyuruq. Erməninin baş naziri sənin prezidentin meydan oxuyur. Niyə susmursan? Dəyərli yurtdaşlar, xalqımızın taleyi karta qoyulubdur. Qəti və sizə bu təhlükəni elan edirəm. Azərbaycan dövlətçiliyi, Azərbaycan xalqının taleyi və işqal edilmiş torpaqların taleyi real təhlükə qarşısındadır. Siz bunu bilin. Biz həmin dövrdəki torpaqların azad edilməsi ilə məşğuluduq. Qeyrətli balalarımız qanı canı hesabına Dağlıq Qarabağın ümumi ərazisinin 52%-ni qısa müddətdə azad elədi. O qeyrətli balalar hələ bir yaşı tamam olmamış ordunun əsgərləri getdi Xan kəndinin 8-12 kilometrliyində dayandı. Kəlbəcər tərəfdən Laçının 53 kəndini, Qubatlı tərəfdən 14 kəndini azad edib dəhlizi daraldanda Elçi bəy komandasına yeritdiyi agentlərin fəaliyyəti başladı, qarşı durmalar yarandı və mən 3-cü ərzəni verib istifaya getdim. Dəyərli yurtdaşlar, həmin mən istifaya getdiyim 92-ci il fevral ayında, həmin gündə Azərbaycanın qeyrətli oğulları əlində silah Xan kəndinin 8-12 kilometrliyində dayanmışdı.
erməni qaçırdı və Gədəbəydən Başkənd azad olunmuşdu, Şamiyan kəndin bütün ərazisi azad olunmuşdu. Amma qısa müddətdən sonra, milli lider gələndən qısa müddət sonra 7 rayon təzəldən işğal altına düşdü. İndi bugünləri bir illik hakimiyyəti 26 ildir söyən, təhqir edən, əsasən də ölkənin prezidenti büyüsün, baxsın bugünkü vəziyyətə. İndi sizin 30 milyard pul xaçladığınız ordunun əsgərləri Xankəndin neçə kilometrində dayanıb? Niyə bu ağır, bu təhqiramiz ifadədən sonra Ali Başkomandan olaraq hücum əmrini vermirsiniz? Mən buradan bizim müxalifət də olan bütün qeyrətli insanlarımıza müraciət edirəm. Qısa müddətdə bütün real müxalifət yığılıb bəyanat və müraciət etməlidir. Xalqa müraciət etməlidir. Bugün bu iqtidarı qorxudan nədir? Azərbaycan xalqı artıq oyanıb, qısa müddətdə toparlanıb, öz haqqını tələb etmək gücünə malik olacaq inşallah. Mən istər Rusiyanın çöllərinə səpələnmiş, istər Avropada, istər Azərbaycanda olan bütün yurtdaşlarımıza müraciət edirəm. Bu təşkilatlanmanı bir dəqiqədə dayanmalı deyilsiniz. Əldə qayrılmış, gecə iqtidarın əlindən pul alıb, gündüz müxalifət deyib, qeyrətli balalarımızı, xalqımızı mübarizədən yayındıran insanların və əldə qayrılma bəzi liderlərin çağışına getməyin. Bütün bunlar ondan ötürüdü ki, biz bir-birimizlə qarşı durmaya gedək, rejim də Azərbaycanı talamaqda davam eləsin. Mən sizə çox xahiş edirəm. Ey Rusiyada Azərbaycanın bu gözəl təbiətini qoyub gedib, bir işi çörək qazanmaq məqsədi ilə canını, həyatını verən kişilərimiz, bacılarımız, qardaşlarımız, qızlarım, övladlarım, təşkilatlanmanı bir dəqiqədə saxlamayın. Siz aşağıdan birləşə-birləşə gəlin. Xahiş edirəm, çox xahiş edirəm. Lider oyununa getməyin. Efirdə bir-birini təhqir edən adamları boykot eləyin. Onlar ancaq ondan ötürüdür ki, xalqın birləşməsinin qarşısını alsınlar. Xalqı birləşməyə imkan verməsinlər. Təsəvvürləyin, onlar bu hərəkətləri ilə, söyüş söyməklə, terrorla hədələməklə İlham Əliyevin əlinə kart bulaş verirlər. Bu, ondan ötürüdür ki, müxalifət, birləşməkdə olan Azərbaycan xalqının qeyrətli balaları bir-birinlə üz-üzə dursun, bu rejimin ömrü uzansın. Bu rejimin ömrü bir gün uzanması, bir gün uzanması Azərbaycan xalqına 10 il sağalmaz yara vurur, 10 illik, buna əmin olun. Amma mən bu sözümü konkret faktlarla sizə sübutləmək istəyirəm. Təsəvvürləyin, ildə 2 dəfə məhsul götürmək qabiliyyətində olan Allahın bizə verdiyi bu altı üstü bərəkətli torpağı da biz ən strateji məhsulumuz olan taxılı yetirmirik, əkmirik. Cəmisi 10% biz illik tələbatımızı yetiririk. Yerdə qalan taxıl bizə kənardan gətirilir. Xeyr ola. Niyə onlar kənardan gətirilir? Məyər bizim bu torpağın gücü, imkanı yoxdur ki, biz öz strateji məhsulumuz olan çörəyimizi istehsal edək. Ona valyuta verilir. Özdə gələn taxıl xaricdə fermerlərin heyvanlarına verməkdən ötürü əkdikləri taxıldır. Ətin mənşəyi bizə bəlli deyil, südün mənşəyi bəlli deyil, gələn ərzaq mallarının heç biri mənşəyi bəlli deyil. Bunların hamısına valyuta verilir. Təsəvvürləyin, bizi məhv eləməkdən ötürü bu rejim talamaqdan ötürü bütün Azərbaycanda olan sənaye məsələlərini sıfıra indirdi, məhv edildi. Ən böyük zavodlar, istehsal məsələlərində Azərbaycanda istehsal yoxdur və bunlar hər şeyi kənardan gətirirlər. Bir dənə neft fondunun hesabına Azərbaycan 50 il bundan sonra anadan olacaq uşaqlarının payını
Hər raca qoymaq hesabına büyün başını girir bu rejim, ömrünü uzadır. Milyardlarla, 100 milyardlarla dollar o offshore-lara çıxarılıbdır. Ölkənin ziyalısı da susur, müxalifi kəsimi də susur. Bu faktları oturub ortaya qoyub, iqtidarı meydana, dəyirmi masasına çıxarmışsınız, gəl bunlar hara getdi? Hansı naziri tərpədirsiniz? Həmin nazirin altından milyardlar çıxır. Kimsə də bunu cavab vermir. Adi bir milli bankın, beynəlxalq bankın prezidenti 12-14 milyard pulu yox eləyibdi. 12-14 milyard dolların yox olması heç kimdə həyəcan doğurmur. Ölkənin Milli Təhlükəsizlik Nazirliyi o hala saldı ki, Eldar Mahmudov. O nazirliyi ləğv elədilər, onu paraladılar. Bəs bu qədər faciələrin fonunda bizim xalq susur, ziyalılarımız susur, bizim balalarımızın gələcəyi necə olacaq? Mən bütün xalqımıza səslənirəm. Allah xatirinə, öz taleyimizə belə laqeyd baxmalı deyilik. Mən hesab eləyirəm ki, bugün bu müxalifət, iqtidar tamamilə öz potensialını xərcləyibdir. Onun bu ölkəni idarə olmaz hala gətirməsinin əsas məqsədi Azərbaycan xalqını xarici qüvvələr qarşısında diz çökdürməkdir. Düşmənlərimizin qarşısında diz çökdürməkdir, çökdürürlər də. Mən bu müraciətimin sonunda bütün Azərbaycan xalqına bir də müraciət edirəm. Azərbaycanın namuslu, qeyrətli 30 ildir bu müxalif cəbhədə vuruşan əsl, həqiqi, övladlarına müraciət edirəm. Qısa müddətdə biz dəyirmi masa təşkil etməliyik və müraciət qəbul edib iqtidarı və birbaşa 14-16 ildir prezident kürsüsündə əyləşən Ali Başkomandan vəzifəsini icra edən İlham Əliyevdən hesabat soruşmalıyıq və onun müharibə başlamasını ondan tələb eləməliyik. Azərbaycanın bu gözəl təbiətində özünə yet yurur, yuva tapmayıb. Azərbaycanın ailələrini qoyub, xaricə bitki çörək qazanmağa gedən oğullarımıza, qızlarımıza, analarımıza, bacılarımıza, qardaşlarımıza müraciət edirəm. O birləşməni bir yerə qədər saxlamayın. Biz qayıdırıq vətən fədailəri. Bütün bu qruplar qısa müddətdə birləşib qarşısalınmaz bir selə çevrilməlidir. Əgər xalqımız öz qüdrətini yumruq kimi birləşib göstərərsə, heç bir dövlət, heç bir ölkə bu rüşvətxor antimilli rejimin arxasında durmayacaq. Amma dururlar, niyə? Ona görə dururlar ki, onların Azərbaycanda marağı var. Bax, təsəvvür edin, 93-cü ildən bu yana qədər həmin demokratik Avropa, demokratik Amerika Birləşmiş Ştatları hər seçkidən sonra deyir ki, Azərbaycan demokratiya yolunda bir adlı bir əli gedibdir. Bu rejimi saxlayır, əcəb deliyi saxlayır. Onu maraqlandırmır burada Əhmədin, Məmmədin 1 milyon qaçqın taleyi necədir? Onu öz xalqı maraqlandırır. Öz xalqın, öz dövlətin Azərbaycan kimi yağlı tikədən maraqları maraqlandırır ki, onu da alırlar. Bunlar da dayanmadan bu şeyləri verirlər. Əgər sizin gözünüzün qabağında bir nazirin oğlu 2 milyonluq dollarlıq mı, avroluq mu, bir saat qoluna taxırsa, baş nazirin birinci mavini, dünənə kimi çox kasıb həyat yaşayan Yaqub Eyyubov ağzına və ailəsinin ağzına 830-840 min evroluq diş düzəltdirilsə, xalq da bunun qarşısında susursa, biz neynəməliyik? Təhsilimiz, səhiyyəmiz, ədliyyəmiz o günə salınıbdır ki, ölkədə qanun adında heç nə yoxdur. Təhsil haqqında heç nə yoxdur. Mən bir daha deyirəm, Allah xatirinə, taleyimizin bu acı vaxtında xalq, onun avangard hissəsi, ziyanlıları qalxıb öz sözünü deməlidir. Allah bu yolda bizə yar və yardımcı olsun.